Ən diqqət çəkən məqamlardan biri sosial şəbəkələrdə yazıldığı kimi helikopterin qara qutusunun Rusiyada oxunmamasıdır. Bu sözləri helikopter qəzasının səbəblərinin açıqlanmasına münasibət bildirən Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin Hərbi Polisinin keçmiş rəisi, hərbi ekspert Rövşən Məhərrəmov Yeni Çağa açıqlamasında deyib. Rövşən Məhərrəmov şəxsi qənaətinin pilotların səhvi nəticəsində qəzanın baş verməsi yönündə olduğunu bildirib. Hesab edirəm ki, 2012-ci ilin helikopterləri köhnə sayılmır, uçuşlar saatlarla müəyyən olunur. Dövlət Sərhəd Xidmətinin komandanı İlçin Quliyev özü də bildirdi ki, helikopter hətta təmir də olunub. Helikopterin qara qutusunun Çexiyaya məxsus olması onlarla birgə qara qutunun oxunmasını vacib edir. Bu qərara hörmətlə yanaşmaq lazımdır. İctimaiyyətin bəzi qüvvələrinin iddiasının əksinə olaraq qara qutu Rusiyaya yox, Çexiyaya göndərilib. Bu söz söhbətə də beləcə son qoyulmuş oldu. Hesab edirəm ki, qərar doğrudur. Orada pilotun səhvi olub. Mütəxəssislərdən də maraqlanmışdım. Özüm hərbi hava qüvvələrində xidmət etmişəm. Təcrübəli mütəxəssislər pilot səhvini irəli sürürdülər. Sizin sayta ilk açıqlamamda da pilot səhvinin real olduğunu demişdim. Statın sonu.